bu bu keçilmiş dərslərdən biz niyə dərs ala bilmirik. Bu qədər tarix var gözümüzün qabağında. Biz niyə indi də baxca şuratımızda gəfələr oldu. Bizdən də bir atəş yoxdur. Onlar da bilməz. Bizdən atəş açsın eləcə o tərəfə ha. Bir dənə rus əscerinin ayağına bir güllə vurub Allah göstərməsin o zaman nələr olar. Ona görə də bax vəziyyət e, öz-özünə bu yerə gəlmir. Ha durub-durub dayandı. E, Yaxşıda biz Xankəndinə ala xala sahiblənək, öz ərazilərimizi, sərhədlərimizi, mövcud dünyanın tanıdığı mövcud sərhədlərimizi bir qapadaq, bir ona sahib olaraq, İrəvanın qa Qaşmar yerindən, Göyçədə Qaşmar yerindən əslində heç bir torpaq heç vaxt yerdən qaşmır. Torpaqdan insanlar qaçıblar. Biz qaçmışıq oralardan və ora qayıtmaq bizim borcumuzdur. Amma əvvəl burdakı özümüzün görən bir özümüzün genişləndirək ki Yəni Qaraqovan ökdər əraziləri düşmənin əlində, İrəvana gəldik, göyçə gəldik. Nə deyir ordan sən gəl ordan nə ilə məşğuldura bilmirsən? Gəl, Erməni buraları qovur, qapır. Bu nə oyundur? Buna nə, nə, bu nə, bu nə, bu nə siyasətdir, buna taktikadır, belə hərbi taktikadır. Və baxırsan ki, bir çadır-çadırda 4 əsgər 60-70 Erməni də gəlir, girir adamları. Və belə adamlar heç bir təhlükəyə doğru olmaq istəmir. Sonra bir də görürsən, bizim 60-70 adam orada Ermənləri qovur. Hamısı da çəkilir, paylaşılır. Demək, bunlar bir məqsəddə şəkildə həyata keçirildi. Nədir ki, Süqayda'da qırğınlar törətdirilər o vaxtı, bəzi səhər günü onda da hələ-hələ bu kamera video çəkmə kimi də var idi, heç kimdə də yox idi. Demək, bunun xüsusi xidmətçilər, şəhidlər və 2 gündən sonra bütün dünya tələbələri Süqayda qırğınlarından xəbər göstərdi. İndi həmin şeydir də. Ya biz bunu bir daha deyirəm, bu keçilmiş tarixdən niyə dərs ala bilmirik? Niyə biz özümüzü hər zaman hədəfə çıxardıb nə var nə var bizə loçu deyirlər bizə qoçaq deyirlər fransız qoçaq olan. Qəncə qoçaq olan amma indi hər şeyin də qaydası var axı. O var deyir təqa qaldır, o var deyəndə. Sən indi az çox varibədə az çox yuğay əməlli başdırın olun. İndi uğurun davam etdirmək üçün Laçın koridoru bizim nəzarətimizə gətirilməlidir. Nəyin bahsını olulsun. Bu daxili Qarabağın digər ərazilərində, digər ərazilərdə Hadrutland, Dadxarış, Şoxxarış Hər yerdə Azərbaycanın bayraqları dalğalanmalıdır. Orda Azərbaycan prezidentinin təyin elədi, idrar bacıları olmalıdır. Orda Azərbaycan polis daxili işlər nazirinin təbəciində olan polis və ələktə göstərmə. Ya biz bunları hava xələ həll elədik, qurtardıq ki, indidən İran belə getdi. Görürsüz, o deməkdir ki, gəlin bizi vurun, bütün ordularımız da zibilə düşsün. Hələ biraz da burdan banət keçəcək. Onlar da onu gözləyirlər səndən. Biz niyə biz belə edirik? Ya anlamırıq mı, ya bilə biləm elə edirik bunu. Mən də dağdana qarab problem edən. Yani, söz də de deyrəm, nigalancıd olmaq istəmirəm. Mən bilmirəm, doğrudan bilmirəm. Adamlar bunu anlayanlar və prezident e, bu prezidentə kim deyir bunu çıxdan çıx belə danışa. Özüm belə deyil. Belə danışmaq olmaz. Sən bu günləri dünya o beynəlxalq sistemin e, hüququ qaydalarını çeynəyə bilməzsən axı. Çeynəyirsənsə sənə yerini göstərəllər. Biz onu Rusiyadır, Rusiya onu Çin edir. Zamanı gəlir. Onu Amerika edir. Bəlkə də Avropa İttifaqı, Britaniya və elə təkcə İsrail elə, elə onların gücü dünyanla hesablaşmağa çatdır səhr gücün yoxdur axı. Niyə durduğun yerdə o radı üstünə çəkirsən şib şeyləri ki? A, bütün dünya dedi ki, Dağlıq Qarabağ Azərbaycanın ərazisidir. Müharibədir. Azərbaycan əsrpağını azad edir. Tamamilə idi tərpənməzdiləmi? Ki vaxtında eliv qütlərə də bildi. Eləməmişik müxtəlif yollarla işi o reaperə İdöy Xonçandurunda çarpışaqlar. Xocalı uğrunda çarpışaq. Əirəvonla e, da bir qaçmır, bayaq gəldim. Miravand da yerindədir, Gölçə e, də yerindədir. Eləcə Gəzirdə də, də heç kim narahat olmasın. Torpaq içəri qaçmır, torpaqdan biz qaçmırıq. Və e, zaman gələcək, onlar da e, onlar da oradan qaçacaq. Olsun. Ama bir daha deyirəm, bu strateji ve çok uzun bədəli ve çok ince bir siyasetin nəticəsində baş verə bilər. Yoxsa günü gün orta çağı dörtçülü oluyor ki, ben, ben Yerevan'a gedirəm. Hara gitsin diye, xan kendine git görüm. Xan kendine git de Yerevan'a gitmək ilə Ona göre bu papasından da bir ölkə idare olunmaz. Ve o dövüşler, bu ateş çaldan falan da hamısının səbəbi nədir? Biz biraz böyle çok güvendik. Rus'a güvendik. Yadınızda da fəzayla qamalı burada demişdi, biz de efirde verdik. Fəzail Ağamalı demiş ki, Rusiya heç bir zaman sözünü tutan müqaviləsinə imzasını hörmət eləməyən dövlət olmayıb. Hər zaman bizim ağrımıza gəldi ki, bu dəfə məhz 10 noyabr sazişlərinə o bəyanat atdığı imzaya Rusiya hörmət edəcək. İlliyə kimi tarixdə tək bir nümunə göstərsindir ki, Rusiya hökuməti dövlət adına atdığı imzanı sonra qədər sadiqlik, sədaqət göstərir. Ya da dost dediyi adamların sonra qədər arxasında durur. Serbiyadan belə Yuqastovdan belə, Saddamdan belə, Qaddafdan belə, ondan sonra Çavuşeskindən belə, Mübarəkdən belə, bunların hamısı Rusiyanın o verdiyi sözün qurbanı oldu hamısı. Hamısı. Rusya söz verdi, ondan sonra da bazarlıq eladı, istədiyini aldılar da attılar bizə. Belə deyək, hər ăn düşmənin ağzına. Nəticədə nə oldu? Bizim haramız Saddamdan artıqdır. Gücümüz artıqdır, siyasətimiz ondan güclüdür. Heç Mübarəkdən biz artıqdır. Ne Mısır Arap dünyasının en güçlü devletlerinden biri. Ne? Nadir Gaddafi'den biz koçakı. Yerimde sonunda adam e, Bayaboy Falkovnik idi da. E, Çocuğun ne takmadı. Burada yerinden duran özünü. Bu, o, o kırk yıl. Ne doldu o kişi? Gaddafi Falkovnik rütbesinde 40 yıl. Falkovnik rütbesinde ölçeyi de arayladı. Özüne diktatör, her şey elinde. Adam... Özüne sıkıştırıp Çin'de General Pagon takmadı. Çünkü niye? Ohabil Əliyevzadə demişdi, abalar onlar verdilər, səhrin abruna gəlmişdi. Adam abruna sıxışdırmadı. Malkovnik rəibin çiyinə general palqon taxmadı. Malkovnik də öldü adam. 40 ildə ölkəyə rəhbərlik elədi, 40 il. İstəsəydə o generalis Mustafa ilə gəlir. gedərdi. Gedirdi bütün Avropa ölkələrinin əlini öpdürürdü. Amma çiyinindən, çünki o hərbçi idi, onun qiymətini bilirdi. Malkovnik nədir general nədir? Ayndi, bu qədər general, bu qədər nə bilim orduda, bu qədər polkovnik sayı yox, hesabı yox, kitab yox, dəftər yox. Əbəsinin e, də başı bir keçsə, prezidentin sözü olmaz. Keçsəyin arzını bölməyə cəhd etmir. Besini bir yerə, 8-i bir yerdə keçsələr başını bölə bilməyəcək. Çünki bunun dərsi yox, təkabli yox. Yeri gəlmişəm hərbirdən sözümüşəm bir şeylə bu, bu e, hərbi ali məktəbdə burada zığdakı demək 4-cü kursdan sonra ocaq bilmirəm 5 kursdan, axırın kursdan. Bunları aparırlar, hadrəti hadır, dənə dəvəyə bilər. Sonra gəlib təzədən bunlara imtahan qruplar. Və e, bilmirəm 80 nəfər deyirlər, bunlar hamısının imtahandan kəsiblər. Və bunlara deyirlər ki, əsə imtahandan keçmədisiz. Bu dadlan bunlara maddə verməsiz ya dadlan e, o boltu tər olacaqsınız. Həmin o Tärtərdə vermişləri e, xidmətə yararsızlıq maddəsi ilə. Ya da 10 min gətirirsiniz, əd verəcəm. Ne sizi imtihana salıp size rütbe verin. Adamlar dört 5 beş yıl okuyorlar. E? Hey, hey İlham Aliyev. Neler olur neler. Haberin yok de. Ya haberim var bilmiyorum haberin yok Hey, neler var neler. Hey, bana göre. mi? Bak, sohbet diyor her zaman gelir. Hey, oturup ay e, İraban'a da gider. Kimden gideceksin İraban? Cemaatin şu an dördüyle okudup sonra e, e, 10 bin vermesen sen kovacağım diyenler ne ha? Ola e, nə gedəcəyəm? Ya tərtar əskərləri şikəsləyir, amma bu zabitləri, sənin zabitlərini öldürüb 4-cü mərtəbədən 3-cü və tulluyanlarla gedəcəmsən irəlana? Necə gedəcəm? Bu generallarla, bu prokurorluqla, bu nazirliklə, bu qara qara isimlərlə, bu müdafiə naziri ilə gedəcən irəlana? Təcəddübləşi deyil, bir də deyirəm, mələ müharibə başçısından deyirəm. Bağırara-bağırar gedərləm ki, Atçı bu müharibələr tək adamların işi deyil, Allah'a baxın siz. Hər kədəmə cin nə üləmin, ki adam da səndə necə adam yoxdurmuş. Bunu heç nə etibarı ölməyirlər. O bax müdafiə naziri ilə, qərarlı də rəisi ilə, nə bilirəm, onların ətrafında istəyən bu müdafiə nazirlərindən generallər böylə və e, bir dənə sağlam adam çıxımadı ki, çıxa deyək ki, ha adamlar, dayanın görək bu millətin balalarına nə zulm elədirsə. Yoxdur bir adam yox. Təsbir general çıxsa nə olursa da indi ə namımıza bolsun çıxsın. Deyəsən, dayanın görüb, qələbəndə başı paqonda işləmirəm. Təpəmizə dəysin süpaqonmuş. Bu günə orada mən paqondasımaram. Bir adamın cürəti çatmadı. Hələ mən demirəm gedib biri başa düzə vuraq ki, bu əsgərləri qoruya bilmədik biz. Bu qədər əsgərimizi rəsmi şikäst elədilər. Kim elədi? Özümüzün kürər elədi. Hələ bir özümüz də biraz onlara dəstək verdik ki, əmr yuxarıdan da deyib. Ağanaçəndi bu kəftdən adam gəlməyə olum sağ olub. Əbu e, adam sorğulurlar bir general ocuğun dedi hey, general dediyin bir ölkənin taleyini çiyinlərində götürə biləcək adama deyil. Bir ölkənin taleyini çiyinlərində götürə biləcək adamın adı bu general. O minlərlə insanın taleyinə məsuliyyət daşıyır. O minlərlə insanın taleyini yüklənən taleyini ömrünü yaşaya bilən insanların adı bu general. Buların hası birinin heç ailəsi də nə bilim bu layı çoxunun ailəsi yoxdu, cavan uşaqlardı. O dəfə nədir bu? Sərat Sərat qosunları komandanı 16-17 yaşında oğlunun çiyinə e, general fakontaqı da aparmışdı. On şəkilləri də yəni daha gördü. Am e, burda demirəm bu generalı bularad günə general fakontaqını şavan ataşın adının aldığı balaca maşın hədiyyəsinə döndürdülər. Adam gedir oğlunu da yanına salı çiyinə də general fakontaqı. Oğlun oğlu da dedilər oğluluğu da bilmirəm. Am da özləri bilər, orası məndikü. Am bunu biz gördük əsəl onlar İrəvana İrəvana gedməyə çalışır. Ən azı Şa İsmail kapasitəsində, Şa İsmail qəsərətində, ən azı Nadir Şah qüdrətində, ən azı ən azı bizim rəhmətli o Beymandarov Şixinski kapasitəsində, sənin generaların, sənin komandanların, sənin ordular, ordu rəhbərləri normaldır. Sənin korpus komandası bularmı gedəcə? Da da İrəvana, necə gedəcək? Hı? Ne? Orda birdən biz Moskvadan zəng gəldi. Ki ya dana qayıdı, ya da Ya elə oralarda oturun, oralarda Ermənistan elanı, özünüzə ev kök qurun. Ondan ağaracam. Ya qardaşım, mənim bütün biraz mən hər şeydə dedikməyin. Belə də de, o bayaq orada da bir səsdə, dəttə də o prezidentin çıxışlarında bəzi notlar var ki, adamlar təhlükəsizliklə məşğuldura filan. Vallahi indi mənim deməyimlə bu ölkə təhlükəyə gəlirsə və mənim susmağım təhlükənin qapısı qarşısında açılacaqsa məsuliyyətlə mən onları təkid edib, çıxın deyəndə gedin başıma gülləri vurub qutarım. Mən onu eliyərəm. Kaçım mən susmağım bu vətəni qurtarsın. Amma sonra da vətəni qurtarmasaz o dünyada iki əl əməllərimiz ola. İki e, əllərim yahanımda ola. Yəni biraz o pavuza -tə getməsi. Mən doğrudan deyirəm, mənim susmağım bu bütün bu problemləri çözəcək də mən susub da. Deyil susub. Vallah çağırdım belə rəsmi dincə də sən sus. 3 aya, 5 aya o vaxtdan burda dedi gördün? 6-7 ay keçdi. Fəzailəğmalı idi ki 3 aya biz Xan kəndinə dəyik. Yadındadır məlkimdə? Dedi ki iki çay akan kendindeyiz. Sonra gördü biraz. Ya dedi yok bir iki gün çekecek. Yanında adım. Yani, böyle e, bize kork manası yoktur da demirem. Resmen, resmen yazın deyin. Ne susun susa. Ama e, iş olmalı. Bu böyle iş olmaz. Bir daha derim. Bu kadro, bugünkü devlet, hükümet ve bir kadro o, var ki o rəhbərlikdə olan. Bunlar nə strateji baxımdan, nə taktiki baxımdan, nə də cari baxımdan Azərbaycanın maraqlarını təmin etmir və bu kadro heç vağ onu etmək gücündə olmayacaq. Ona görə hər şey dəyişməli, hər şey təzələnməlidir. İlham Əliyev buna gücü və iradəsi çatacaq mı? O İlham Əliyev biləcəkdir. Amma nə qədər ki bu komanda, bu kadro var, eşkimdə özünü aldatmasın. Biz ən yaxşısında yerimizdə sayılacağıq amma gedişətdə onu göstərir ki, yerində saymağa da bizi qoymayacaqlar. Təşəkkür edirəm.